Salam değerli şagirdlər. Bugün güvənin blok imtahanları üzrə sınaq imtahanı keçirilmişdi. Sürətli bir şəkildə 11-ci sinif Azərbaycan dili suallarını izah edəcəm. Yəni videonu maksimum şəkildə, qısa şəkildə çəkməyə çalışdım ki, şagirdlər sürətli bir şəkildə yoxlasınlar. Ona görə gözdən qaçan hər hansı bir şey olarsa dərhal şərh bölməsində yazarsınız. Oradan da hansı sualınız olsa oradan cavablandıracağam. Vaxt itirmədən birbaşa suallara keçək. Deməli, birinci cümlədə verilmiş nümunədə işlənməmişdir. Ömrüm sözünə baxırıq buradan. Ömrüm sözündə mənim ömrüm, yəni ömrüm səfalətlərin dərin çuxurlarında mənim ömrüm. Bu mənsubiyyətə görə düşüb, yəni hal şəkilçisinə görə yox. Cavab D variantı. İkinci sualda B variantına diqqət eləyək. Deyir ki, əvəzlikdən sonra vergülün qoyulmasının əvəzliyi ilə əlaqəsi yoxdur. Burada güman ki, modal sözdür. Bu vergüllər modal sözün vergülləridir. Cavab B variantı. Üçüncü sualda doğru fikirlər soruşur. Burada 2-yə diqqət eləyək. 2 leksik şəkilçi işlənmişdir, kökü feildir. Dır, bir də ıl şəkilçisi, yəni dır feildən feil düzəldir. 2-ni götürürük. Bir də burada 4-ə diqqət eləsək, kökü isimlə amonimdir. Boyaq sözündə boyamaqdan boyaq. Burada feildən isim düzəlib. Ona görə boya ismi ilə amonim ola bilər. Və isimdən düzəlmiş sözdür. Bu da o deməkdir ki, sonuncu lıq şəkilçisinə baxaq. Boyaqçıdan boyaqçılıq. İsimdən isim düzəlib. 2-4. D variantı. Dördüncü sualda məna tayları müxtəlif nitq hissəsinə aid olan amonimlər soruşur. Oxu isim feil kimi, tala isim feil kimi, yara isim feil kimi. C variantı. Məsələn, burada əqrəb eyni nitq hissəsidir. Burada divan, burada məsələn, oxşamaq hər ikisi feildir. Bunlar getməyəcək. Beşinci sualda, yəni nitq hissənin ardıcıllığını soruşur. Namuslu sifət, adam isim, hər əvəzlik, yəni hər yerdə isim, ləyaqət isim, təmsil etməkdə təsriflənən feil. B variantı. Ədatlarla amonimli olan bağlayıcılar soruşur 6-cı sualda. Burada yəni özündən əvvəl də vergüllə işlənib bağlayıcıdır, həm də ədat kimi işlənə bilər. Burada 3-də ancaq vergüllə işlənib, yəni bağlayıcıdır, amma cümlədə ədat kimi də işlənə bilər. Yəni ancaq həm bağlayıcı, həm də ədat kimi işlənə bilir. 4-də isə ki, burada feil artırılıb vergüllə işlənib, aydınlaşdırma bağlayıcısı. Həmçinin də ədat kimi də işlənə bilər. 2, 3, 4. 7-ci sualda hissəciklərin heç birinə işlənə bilməyən feillər. Bu əmr şəklindən söhbət gedir. Bilirik ki, əmr şəklinin heç biri artırılmaz. Ona görə əmr şəkli olan variant B variantı. O birilərində məsələn bilsəydi, gəlsəydi, oxumalıydı, silsəydi və s. 7-də B variantı. 8-ci sualda isə zərfi aid olan nümunələr. Deməli, dahiyanə, dahiyanə düzəltmə, hələ-hələlik bu zaman zərfidə düzəltmə və o birisi də qurursa düzəltmə miqdar zərfi dəfələrlə nə qədər? B variantı. 9-cu sualda yanlışı soruşur. A variantına yazıb ki, mənsubə şəkilçi qəbul etmiş isimlərdən biri adlıq, digərisi təsirli adıdır. Qanadlarını, bu da təsirlikdir. Gözünü 2 dənə ü, bir mənsubiyyət, bir də təsirli. Yəni hər bir halda təsirlidir. Ona görə A variantı olacaq. 10-cu sualda diqqət eləsək, müqayisə dərəcəsi görə dəyişə bilmir. Maraqlı, ən maraqlı, yoxsul, lap yoxsul, qəhvəyi, tünd qəhvəyi, amma C variantı burada doğru cavabdır, adi dərəcədə. 11-ci sualda diqqət eləsək, köməkçi nitq hissələrinin ardıcıllığı, daha doğrusu altına xətt çəkilmiş, burada şəkilçilərə diqqət eləyəcəyik. Yoldaşları ilə, sonra qonaqlar ilə, bunlar qoşmadır. Mehribanlıqla necə, bu da zərf düzəldən şəkilçi. C variantı. Burada 12-ci sualda doğru fikirlər soruşur Eyler-Venn diaqramında. Burada 2 yalnız qrammatik mənaya malik olan söz işlənmişdir. Bu ilə və ancaq hər ikisində var. 2 ortada olmalıydı. Ona görə 2 ortada olmadığına görə biz variantların 3-ünü də çıxırıq. B, Y, C gedir. A ilə D, yəni vaxt getməsin deyə birbaşa cavabı deyirəm. Orada 6-ya fikir versək, əvəzliklər hamısı ismi əvəz etmişdir. Baxaq, hamımız ismi əvəz eləyib, özümüz, bizə, bizi, sonra onlara hamısı ismi əvəz eləyib. Ona görə D variantı. 1, 3, 5, 6. A variantı 1, 3, 5 yəni olduğuna görə onlara izah eləmədim ki, vaxt getməsin.
13-cü sualda A variantı olacaq. Deyir ki, asıl şəkilçisini qəbul etmiş hər hansı bir söz eyni zamanda inkarlıq şəkilçisi qəbul edibsə, bu söz təsriflənən feil ola bilməz. Doğru. Məsələn, desək ki, yazılmayasıdır. Axı, lazım şəkli inkarda deyillə düzəlir. Amma yazılmayası dəftər, bu isə feili sifətdir, yəni təsriflənməyəndir. Amma buraya yazıb ki, təsriflənən feil ola bilməz. Bu doğrudur. Çünki lazım şəkli təsriflənənə aiddir. O isə inkarda, müəmə ilə yox, deyillə düzəlir. A variantı. 14-cü sualda da yenə buradan uyğun fikirlər istəyir. Doğru, yanlış. Deməli, qoşma təsriflənməyən feilə aiddir. Bu ikinciyə baxaq. Məsələn, maqmək məstər, bu da qoşma. Deməli, ikini götürdük. Sonra tərz hərəkət burada, diqqət eləyək, romb olan işarəyə dərhal. Burada isə nə vaxt, nə zaman? Bunu zaman kimi götürə bilərik. 2, 4. Bu yanlış olduğuna görə düz götürürük. 2 doğrudur, 4 yanlışdır. Yəni, bu da düz götürülür. Bir də təsir yanlış şəkilçisini qəbul etmiş sifət işlənmişdir. Dəmiri və onu, bunlar təsirli halda deyil. Daha doğrusu təsirli haldadır, amma sifət deyil. Dəmir isim, onu əvəzlik. 2, 4, 6. 15-ci sualda deyir ki, yazılışı düzgün olan sözün fonetik təhlillə bağlı yanlış fikri. Burada doğru yazılan maqnitofondur. Burada o aya çevrildiyinə görə, yəni kar samitlər burada 2 dənədir. T bir dəfə. Amma o aya çevrildiyinə görə bərabər deyil. Dodaqlanan saitlər bir dənə olacaq. O. Yəni cavab E-dir, bərabər deyil. 16-cı sualda köməkçinin ardıcıllığını soruşur. Vallah burada, yəni nida gələcək. Sonra sanki. Burada modal sözdür, vergüsüz işlənən. 4. Sonra yoxsullar ilə bu olacaq qoşma. Yoxsullar ilə qoşma. Fəqət bağlayıcı. 2-dəki ədat. 3, 4, 5, 1, 2, B variantı uyğun gəlir. 17-ci sualda doğru yazılan sözlər, yəni bunlar hamısı doğru yazıldığına görə variantda 4 dənəsi yanlış yazılıb. Marketing düz yazılıb, Y variantı. 18-ci sualda doğru fikirlər soruşur. İkincidə eyni söz feilin 2 müxtəlif şəklində işlənmişdir. Batsa şərt, batsın əmr. Təsiri əldə olan söz qrammatik mənasına görə hərəkət bildirir. Yatmışları, muş feili sifət, bu da qrammatik. 2, 4. Təsriflənməyən feillərin hamısı məlum növdədir. Yatanlar, yatmışları, sonra ayılan. Bunlar hamısı məlum növdədir. 2, 4, 5. A variantı. 19-cu sualda Y variantı olacaq. Çünki sarsılmışdı sözündə muş qrammatikdir, qrammatik belə olacaq. Buna da uyğun variant olmadığına görə Y variantı. 20-ci sualda burada konkretli dəqiqlik, yəni terminlər var burada. Elmi üsluba daha uyğundur. 2. Terminoloji funksiya daşıyan sözlər, suburbanizasiya, bunu da götürə bilərik. 2, 3. Digəri isə yəni bədii üsluba aiddir. Nəzm formasında, şeir formasında, bir də poetik ifadələr, bəstəkar küləklər. 2, 3, 5, 6 Y variantı. 21-ci sualda müəyyən miqdar sayı ismi xüsusiyyətini daşımışdır. Burada 5. Yəni mənsubiyyət və yönlü hal. D variantı. 22-ci suala diqqət eləsək, təsriflənən feildə subyekt hərəkəti öz üzərində icra edir. Deməli, birə baxaq, öz üzərində görünmək feili ümumiyyətlə bilirik ki, qayıdışdır. Öz üzərində 1-ə Y. Sonra 2-də subyekt məlum deyil. 1, yəni işin, belə deyim də, yerimizin daha doğrusu müəyyənləşdirilməsi kiməsə tapşırıldı, bilinmir, yəni bu məhsuldur. Bir də şöhrəti, Qarabağ atılan şöhrəti kimsə tərəfindən yayılıb, B-dir. Sonra isə əti aldırmaq kiməsə, yəni başqasına icra etmək, bu da icbar, Y variantı. 23-cü sualda bu lovğanı məsəl üçün biz aid eləyə bilərik bu təkəbbürlüyə. Təkəbbürlü lovğa. Hilal burada ay, aypara mənasında. Sonra fəqan nalədir. İstibdad, zülm, despotizm budur. Paxıllıq da ki, həsəd olar. Yəni, bu şəkildə qruplaşdıra bilərsiniz. 24-cü sualda isə zaman zərfidir. Həmişə, bir də dərhal. Bunları götürə bilərik. Feili bağlamada sulandıqca, dıqca feili bağlama. 2, 3, 4.
26-cı sualda diqqət eləsək, burada yanlışlar soruşur. Mənəvi dünyaya qalxıb ucalmaq, qalxaraq ucalmaq. Burada təsriflənməyəndir, bir yanlışdır. Qanadlı duyğuya qismətdir ancaq. Yalnız qanadlı duyğuya qismətdir, yalnız. Burada isə bağlayıcı sinonim kimi demişdim, amma ədat kimi gedir. 1, 2. Sonra isə gələk, ucalmaqda qırxıdır. Yəni, bu həqiqətən də fərqlənir. 3'ü çıxırıq, çünki bu doğrudur. Sonra ayaqlar altında yer oldu tapdaq, sirrini, məğzini bilmədik ki ancaq. Amma sirrini bilmədik. Burada bağlayıcı kimi daha məntiqlidir. 4, yəni ədat deyil. Bir də sirrini, məğzini, bu yəni mücərrəddir də, konkret deyil. 1, 2, 4, 6. Burada uyğunluğu deyir. Bir dənə baxaq. Bağlayıcı, ədat və modal söz kimi. Bax, məsələn, güman ki modal, belə də ədat. Baxaq, başqa varmı? Modal, bir də səhər gəzintisindən belə. Yəni, modalla ədatı bura aid eləyə bilərik. Məntiq olaraq bunu götürək, bura artıraq. Sonra onun oğlu Mehman Qoça oğlandır. Ancaq vergü ilə işlənib. Bu bağlayıcı olar. Doğrusu da modal söz. Bağlayıcı modal. Bunu bura aid eləyək. Sonra doğrusu modal söz, lap da ədat. Modal ədat harıdır? Bura gedər C 3-ə. Sonra bağlayıcı ədat modal, indiki bağlayıcı bura qədər, buraya qədər qoşma. Gərək də, deməli bağlayıcı qoşma, gərək də ədat. Burada gedər D variantı. Dağılışlar və da ancaq sonra. Bu da gedəcək. Məsəl üçün, bağlayıcı yalnız bundan sonra ədat, sonra da çıxışlıqlar artırılıb qoşma. Bu da gedər Y. Bu şəkildə daha məntiqli oldu. Bir də baxaq, gözdən nəsə qaçmayıb. Aha. Bu mətni yəqin ki, şagirdlərimiz diqqətlə oxuyub. Burada qruplaşdırsaq, yəni əvvəldə də yazmışdı ki, tam izah edə bilmir. Hələ də dəqiq izah edə bilmir. Ona görə bu ikinciyə fakt yazsaq, yəni bu izah edə bilmir. Hələ də tam izah edə bilmir. Bu cümlə mətnində də var deyə fakt götürmək olar. Amma deyir ki, burada pəhriz saxlanmazsa müxtəlif sağlamlıq problemlərlə üzləşə bilər. Burada da belə bir cümlə var idi ki, yəni səhhətimizə zərər ola biləcək piyə çevrilir. Ona görə də çox vaxt pəhriz saxlamalı oluruq. Yəni zərər ola biləcək. Bunu hər piylənən də belə deyim də, bu fakt kimi götürmək məncə yanlış olar. Çünki ehtimal kimi onu versək daha doğru olar. Yəni belə bir ehtimal var, ona görə pəhriz saxlayırlar. Amma yanlış 3 isə yanlışa götürsək daha düz olar. Çünki burada oturaq işlə məşğul olan bir insan xərclədiyi kalorinin onun çəkisi ilə heç bir əlaqəsi yoxdur. Amma mətndə var idi axı onun, yəni belə deyim, çəkisini də qeyd eləmişdilər. Ona görə 3-ə yanlış getməyə daha məntiqli olar. 29-da məzmun cəhətdən burada da və mətndə də yəni müəyyən qədər məlumatlar verilmişdi. Məzmun cəhətdən uyğun götürmək olar. Amma üslub cəhətdən uyğun olmaz. Çünki bunu sırf termin kimi elmi üsluba aid eləyə bilərik. Amma mətn özü informativ, yəni publistik üsluba aiddir. 30-cuya diqqət eləyək. Burada birinci sözün kontekstə görə mənası. Bir dənə baxaq ona. Əvvəlcə yeməkdən danışmalıyıq. Yeməkdən danışmalıyıq, söhbət açmalıyıq. Bu cür götürmək olar. Burada da ağır sözü, ağır fiziki iş. Amma bir də var ki, çətin günlər, yəni ağır xasiyyət, ağır günlər keçirdiyi, ağır xasiyyət məsələn, bu daha məntiqli olar. Yəni fərqli mənada. Bu qədər. Bir qədər sürətli şəkildə yəni izah elədim. Hansısa bir sualla bağlı belə deyim, yəni çətininiz yaransa, izahını öyrənmək istəsəz, şərh bölməsinə yazarsınız. Təşəkkür edirəm.